Hörmətli izləyicilər, politoloq Əli Musa İbrahimov deyir ki, Rusiya İrəvanla və Bakı arasında sülh razılığı ilə bağlı danışıqlar prosesini ləngitmək, onu uzatmaq haqqında düşünür. Təbii ki, Rusiyanın məqsədi Cənubi Qafqazda da bu mübarizədə qeyd olunan qüvvələrlə mübarizədə qalib gəlməkdir və bu siyasəti də yürüdür. Amma bu gün Rusiyanın Cənubi Qafqazdakı təsiri əvvəllərlə nisbətən azdır. Digər regionlarda, bölgələrdə çox ciddi münaqişə gedir və bu münaqişə imkan vermir ki, Rusiya Cənubi Qafqazda bir şəkildə bu ölkələrdə öz nüfuzunu artırmaqla məşğul olsun və yaxud da ki, bu ölkələri öz diktəsi ilə hərəkət etməyə məcbur eləsin. Buna görə də təbii ki, Rusiya Avropanın əlindən Ermənistanla Azərbaycan arasında danışıqlarla bağlı təşəbbüsləri ələ almaq istəyir. Rusiyanın bunda məqsədi də odur ki, razılaşmalarda öz maraqlarını müdafiə edəsin. Təbii ki, Rusiya Azərbaycan da nüfuzunu qoruyub saxlamaq istəyir. O cümlədən Ermənistanda da bu maraqların əsas xətti ona gətirib çıxarır ki, Rusiya regionda yerləşdirdiyi sülhməramları əvvəl kim orada saxlaya bilsin. Bunu saxlamaq üçün də 3 üç yol var. 1-ci Azərbaycanla Ermənistan arasında olan sülh müqaviləsinin imzalanmasını ləngitmək, 2-ci sülh müqaviləsinin imzalanmasına ümumiyyətlə imkan verməmək, 3-cü sülh müqaviləsinin imzalanması prosesini bu və ya digər formada uzatmaq. Rusiya bu dəqiqə sülh müqaviləsinin imzalanması prosesini uzatmaqla məşğuldur. Rəsmi Moskvanın danışıqlar prosesini həll almaqda ən böyük əsas məqsədi ilə odur ki, sülh məramlı qüvvələr Azərbaycanda qalsın. Bir anlıq təsəvvür edəyin ki, Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi imzalanır və sülh müqaviləsi imzalandıqdan sonra Azərbaycanın təqdim elədiyi 5 məddədən ibarət olan tələblərdə Dağlı Qaraqabax terminindən ümumiyyətlə istifadə edilmir və o Azərbaycan ərazisi kimi göstərilir. Bu baxımdan ümumiyyətlə söhbət getmir. Amma elə məs Rusiyanın təzridi ki, artıq Ermənistan tərəfi əvvəllər olmadığı kimi Qara Qabağda gedən brazilləri də bu sülh tələblərinə daxiləlməyə çalışır. Tərəlükəsi haqqında danışır və sonra status məsələsini ortalığa atır. Bu status məsələsinin ortalığa atılması Rusiyanın təzridi nəticəsində olub və məs son zamanlar ortalığa qoyulub. Əgər yadınızdadırsa, həm Brüssel görüşlərində, həm də ondan əvvəlki görüşlərdə Azərbaycan tərəfinin verdiyi tələbləri qəbul etdiyini qeyd edilirdi və əlavə heç nə demirdi. Sadəcə Qarabağda yaşayan erməni əhalisinin təhlükəsizliyi məsələsini qaldırır ki, biz onların təhlükəsizliyinin təmin edilməsi üçün zəmanət verilməsi lazımdır. Təbii ki, Azərbaycan da bunu zəmanət verir. Amma Ermənistan tərəfinin son bəyanatlarında həm Paşinyanın nitqlərində, müraciətlərində, həm də xarici işlər naziri Ararat Mirzoyanın dediklərində Qarabağda yaşayan ermənlərin təhlükəsizliyinin təmin olunması ilə yanaşı, sonda da bir sözləndə olsa vurğulanır ki, status məsələsi də paket şəklində həll olunmalıdır. Bu hesab elirəm ki, Rusiyanın ortalığa atdığı və danışıqlar prosesini ləngitmək, onu uzatmaq istiqamətində gördüyü işdir və Rusiya məhz bu məntiqimlə yanaşır. Amma bildiyimiz kimi həm Avropada, həm də Ermənistanın özündə artıq prosesə başqa cür yanaşırlar. Onlar bir dəfəlik bu məsələni həll eləmək, digər müstəvidə münasibətlər qurmaq istəyirlər. Buna sadəcə Rusiya imkan vermir. Ona görə imkan vermir ki, Qarabağ məsələsinin həll olunması və Ermənistanla Azərbaycan, o cümlədən Ermənistanla Türkiyə arasında münasibətlərin normala olar olması, əlaqələrin genişləndirilməsi və sərhədlərin delimitasiyası, demarkasiyası o cümlədən kommunikasiyaların açılması Rusiyanın mövqeyini zəəiflədəcək. Buna görə də Rusiya çalışır ki, İrəvanla Bakı arasındakı danışıqları öz nəzarəti altında Moskvada keçirsin. Bu və digər vasitələrlə Ermənistana təsir eləsin. Azərbaycan bu təsir mexanizmindən bir qədər uzaqdır. Azərbaycanı təsir eləmək üçün Moskvanın imkanları bir qədər zəyifdir, ancaq Ermənistanla vəziyyət fərqlidir. Ona görə də Rusiya bu əsəsi bu yollardan əlində saxlamağa çalışacaq və öz diktəsini gətitməyə çalışacaq. Politoloq Zərdurş Əlzadə isə deyir ki, Rusiyanın xarici işlər və təhlükəsizlik nazirliklərində müəyyən şöbələri var ki, onların məşğuliyyəti Azərbaycan-Ermənistan münaqişəsi, onun nəzarətdə saxlanılması, həll edilməsinə imkan verilməməsi və ona loyal hər iki tərəfə təzyiq edilməsi məsələsi durur. Onların vəzifəsi elə budur. Onlar Ukrayna müharibəsindən heç bir məsuliyyət daşımırlar. Ukrayna müharibəsindən başqaları məsuliyyət daşıyır və hələ də öz işi ilə məşğul olur. Ona görə də Azərbaycan-Ermənistan arasında delimitasiya və sərhəd münaqişələrini müzakirə edilən komissiya buyurub ki, durun gəlin Moskvaya. Necə ki, sizin dövlət rəhbərləriniz danışmışdılar ki, Rusiyanın köməyinə ehtiyacı var, xəritələr elə də güclü mütəxəssislər Rusiyadadır və s. Gəlin Moskvada oturaq bu məsələni müzakirə eləyək. Müzakirə eləyəndə də elə eləyəcəklər ki, bu məsələdə bir qulp olsun. O Rusiyanın əlində. Bu aciz həqiqətdir. Əgər bu Rusiya olmasaydı olsaydı Fransa, Yağıd Amerika, onlar da öz qüblərini qoyacaqdılar. O qübdan yapışib istəyirlər ki, bölgəni idarə eləsinlər. Bu sadə bir mexanizmdir. İndi hər kəsin öz xeyri var. Azərbaycanın məharəti və diplomatik qabiliyyəti ondan ibarət olmalıdır ki, hətta elə eləməli idi ki, bu qulp ya ümumiyyətlə heç olmasın və ya onun təsir imkanları müəyyən qədər az olsun. Bəs yaxşı, biz bunu nə zaman əldə edə bilərik? O zaman ki münaqişənin o biri tərəfindəki Ermənistan bizimlə normal masa yotursun. Baxın, o da Rusiyanın təziqindən, təsirindən, təxribatından qısacası bütün əzraflıqlarından böy əziyyətlər çəkir. Əgər Azərbaycan Ermənistanla dil tapsa, sövdələşsə, sözü bir olsa ki, gəl el -el elə eləyək ki, bir ömür burada barışaq və Rusiyanın bizə təsir imkanları mümkün qədər az olsun, onda işləri istədiyimiz kimi apara bilərik. Yox, biz mümkün qədər boğuşsaq, dalaşsaq, düşmənçilik eləsək, bir o qədər də Rusiyanın təsir imkanları güclü olacaq və salam. Bu çox sadə bir tənlikdir. Azərbaycan Ermənistan yaxınlaşsa, münaqişə düşmənçilik aradan götürülsə, Rusiya ehtiyac yoxdur. Rusiyanın vəzifəsi nədir bəs? Sözlə davəti sakitləşdirmək, düşmənçilik aradan götürmək, bir-birini öldürən qran tərəfləri qırğından xilas etmək. Ona görə də sülh məramlıları Qarabağə gətirmək, gündürdəki bazılarından Ermənistanın təhlükəsizliyini təmin etmək və s. Bunlar hamısının nağıldır, bunlar hamısı Rusiyanın bölgəni nəzarətə saxlamaq mexanizmidir. Əgər Ermənistan və Azərbaycan əsl mənafeyini, əsl xeyrini anlayıb barışsalar, hansı ki bu bizdən daha çox Ermənistanlıdır. Çünki onların beynini daha çox zəhərləyiblər. Bizim beynimizi 30 ildir zəhərləyirlərsə, onların beynini 120 ildir zəhərləyirlər. Onda bizim aramızda bölməyə heç nə qalmayacaq. Doğrudur, torpağa onların da iddiası var, bizim də iddiamız var. Bunu necə həll edə bilərik? Onlar da yaşasın, biz də yaşayaq da. Çox millətli dövlətlər yoxdur bəyəm. Avropada nə qədər xalqlar yaşayır. Nyu Yorkda 80 millət var. Bakıda vaxtilə Sovet dövründə 50-60 millət yaşayırdı. Quzu balası kimi, Ermənlər bəy balası kimi Bakıda yaşayırdılar. Hörmətləri də var idi. Adam da sayırdı onları, vəzifələri də puluları da, evləri də, bir sözünə hər şeyləri var idi. Amma elə ki Rusiyalıların başlarına hava gətirdi, hər şey itirdilər. Bizimkilər də İrəvanda yaşayırdılar, onları da qovdular. Yəni bu ədavət sadəcə Rusiyaya lazımdır. Bəli, Ermənistan onsuz da itir etyə gedir. 1988-ci ildə Ermənistan əhalisi 3,2 milyon idi. İndi qalıb 1,8 milyon, 1,4 milyon əhalisini itirib. Bu naleyətdir, bu itkidir. Çünki məsuldar qüvvələrin ən inqilabı unsuru insandır. İnsan yaradır, tikir, qurur, ixtira eləyir. İnsan da hər şey. Lakin Ermənistan əhalisini, insanlarını itirdi. Bu sadə həqiqəti anlamayan da, yaxud nəzərə almayan da ondan başlayırlar ki, Ermənnin əbədi əzəli düşməni türkdür. Bizə deyirlər ki, harda gördün Ermənnini vur başını gülləni. Elə bu məntiq Ermənistanda da hakim bir məntiqdir. Bizdə də, bizdə də bunu təlqin ediblər. Bizdə də nə qədər vətənnüshvanlar var ki, vətənpərvərlik nümunələri göstərirlər. Səhərdən axşama can Ermənlərə ləhnə toxuyurlar. Anlamırlar ki, bu Rusiyaya xidmət eləyir. Erməni söydükcə sən Rus siyasətinə xidmət eləyirsən. Eləcə də Erməni türküsöydükcə Rus siyasətinə xidmət eləyir. Qısacası, indi bu komissiyanı ona görə qurublar ki, orada elə bir Rus klubu olsun ki, bölgəni idarə etsinlər. Azərbaycan xalqı bunu anlamaldı, lakin ünsüb ki anlamır